السلام عليكم ورحمة الله وبركاته. الحمد لله والصلاة والسلام على رسول الله نبينا محمد وعلى آله وصحبه أجمعين. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. Değerli kardeşler, bugün Allah'ın izniyle silsilevi derslerimizin növbəti fənni fiqh maddəsini tədris edəcəyik Allah'ın köməliyle. Allah subhanahu ve teala ilme büyük bir önem vermiştir ve ilmin büyük bir fəzilətinin olmasını bize çatdırmıştır. Ve Rabbimiz Taha Suresinin 114. ayasında Peygamberinin diliyle buyurur ki وَقُلْ رَبِّ زِدْنِي عِلْمًا De ki, ey Rabbim, benim ilmimi artır. İlmi öğrenmek, ilmi tələb etmek həqiqətən büyük bir şərəfdir. Ve hadiste Peygamberimiz sallallahu aleyhi ve sellem buyurub ki Mən sələkə tariqan yeltemisu fihi ilmən səhhəlallahu lehu bihi tariqan ilə cənnə Kim bir yol tutup ilmi öyrənmək istəyərsə Allah Teala onun tutduğu yol ilə onun üçün cənnəti asanlaşdırar. Ve Rabbimden diləyirəm ki Allah subhanahu wa ta'ala bizim bu məclislərimizi də cənnətə gedən yolu bizim üçün asanlaşdıran səbəblərdən etsin. Demək Əziz qardaşlar və bizi dinləyəcək hər bir izləyici bizim dərslərimiz qısa qeyd edim ki müxtəsərdir ki hər bir kəs bu dərslərdən faydalana bilsin. Ona görə dərslərimiz inşallah 20 dəqiqəni keçməmək şərti ilə tərtib edilmişdir. Demək fiqh ilmi bizə gündəlik həyatımızda lazım olan ibadətlərə aid əhkamları bizə izah edir. Təmizlikdir, dəstəmazdır, namazdır, orucdur, zəkatdır, həcdir və ya başqa gündəlik bizim təmasda olduğumuz ibadətlərlə bağlı bütün əhkamları bizə izah edir. Və fiqhin ilk başlanğıcı, fiqh ilminin başlanğıcı təmizlikdən başlayır. Yəni buna təharət deyilir. Təharət ərəb dilində təmizlik deməkdir. Yəni natəmizliklərdən təmizlənmək. Təharət sayılır. Və şəriətdə təharət iki növdür. Təharətin iki növü vardır. Mənəvi təharət, yəni mənəvi təmizlik və maddi təmizlik, yəni cismani təmizlik. Mənəvi təmizlik insanın şirkdən və böyük günahlardan və ya kiçik günahlardan təmizlənməsidir. Bu, mənəvi paklıqdır. Allah Teala Quran-ı Kerimdə Tövbə Suresinin 28-ci ayəsində buyurur ki, İnnəməl müşrikunə necəs. Həqiqətən də müşriklər murdardırlar, yəni nəcisdirlər. Yəni bu, onların mənəvi murdarlığının ispatıdır. Yəni cismani yox, mənəvi olaraq onlar murdardırlar. Həmçinin Əhzab surəsinin, demək bu Tövbə surəsinin 28-ci ayəsidir. Əhzab surəsinin 33-cü ayəsində isə Rəbbimiz buyurur ki, Ey ev əhli, Allah Teala sizi paçılığa çıxartmaq istəyər. Yəni sizi paçılığa çıxartmaq istəyir. Demək ki, burada deyilən paçılıq mənəvi paçılıqdır. Yəni ki, cismani yox, mənəvi paçılıqdır. Dediyimiz ayələr Tövbə 28 və Əhzab 33-cü ayələr mənəvi paçılığın şəriətdə dəlilidir. İkincisi isə insanın yəni cismani təmizliyidir ki, bu da insanın gözlə gördüyü və ya hər hansı bir hala düşdüyü halda ondan təmizlənməsidir. Demək, natəmizliyi biz ya bədənimizdən, ya namaz qıldığımız, ibadət etdiyimiz yerdən təmizləməliyik, yaxud paltarımızdan təmizləməliyik və s. Bunlar hamısı maddi təmizlikdir. Demək, müsəlmanın hansı hallarda təmizlənməsi ona vacibdir. Müsəlmanın üzərinə vacib olan məqamlar, demək, iki cür natəmizlik olur müsəlmanda. Yəni, birinci cismani natəmizlikdən gedir söhbət. Cismani natəmizlik iki cür olur. Demək, birinci kiçik natəmizlik və böyük natəmizlik. Kiçik natəmizlik insanın dəstəmaz əzalarının yuyulmasını tələb edən natəmizlikdir. Yəni, biz dəstəmazı dörd əzanı yumaq bizə vacibdir. Necə ki, Allah Teala Quran-ı Kerimdə buyurub, bizə əmr edib əllərimizi, üzümüzü yumaq, başımıza məs çəkmək və ayaqlarımızı yumaq. Deməli, bu dörd əzanın təmizləməsini vacib edən natəmizlik, kiçik natəmizlikdir.
Yəni biz buna dəstəmaz deyirik ki, dəstəmaz kiçik natəmizliyi aradan qaldırır. İkinci növ isə böyük natəmizlikdir. Böyük natəmizlik insanın bütün bədənindən olan natəmizliyin qaldırılmasıdır ki, bu da bizim bildiyimiz qüsüldür. Yəni qüsül böyük natəmizliyi aradan qaldıran demək bir əməldir. Demək natəmizlik iki növdür. Kiçik və böyük. Kiçik natəmizliyi dəstəmaz təmizləyir, böyük natəmizliyi isə qüsül təmizləyir. Demək biz bildik ki, taharətin iki növü, yəni təmizliyin iki növü var. Mənəvi və cismani təmizlik. Cismani təmizlikdə natəmizlikdən təmizləməyi biz dedik ki, iki cür natəmizlik var müsəlmanın qarşılaşdığı. Birini kiçiyi dəstəmaz təmizləyir, böyüyü isə qüsül təmizləyir. Və bir də var ki, insanın murdarçılıqdan və murdar şeylərdən təmizlənməsi. Murdar şeylərdən təmizlənmək isə insanın ya bədənində ola bilər, ya paltarında ola bilər, yaxud da ki, ibadət etdiyi yerdə ola bilər. Aydındır. Yəni bunlar nədir? Bunlar demək insanın qarşılaşdığı hallardır. Yəni bədəndə əgər insan namaz qılmaq istəyirsə, bədənində olan natəmizlik ona mane olur. O bədənində olan natəmizliyi qaldırmalıdır. Yaxud paltarında olan təmizliyi təmizləməlidir. O murdar olan bir şey təmizləməlidir. Yaxud da ki, namaz qıldığı, ibadət etdiyi yerdə o natəmizliyi təmizləməlidir. Demək bizdə müxtəsər olaraq məsələ bundan ibarətdir. Belə. Demək natəmizliyi aradan qaldırmaq üçün əlbəttə ki, biz istifadə edirik sudan. Biz sudan istifadə edirik və suda hansı su ilə biz təmizlənməliyik isə onu da bilməyimiz bizim vacibdir. Və sular bir neçə növdür. Birinci növ su hansı ki, onunla biz həm özü təmizdir, həm də bizi təmizləyir. Yəni, bizim dəstəmaz almağımız üçün, qüsl almağımız üçün və ya paltarımızı da, yəni hər hansı bir nəcasəti təmizləməyimiz üçün yararlı olan sudur. Bu su, deməli, həm özü təmizləyir, həm də bizi təmizləməyə qadir olan sudur. Və bu suya nümunə olaraq bizim gördüyümüz saf, təmiz su həmin su növünə aiddir. Yəni bu yağış suyu, qar suyu, çaylardan axan su və ya dəniz suyu, okeanın suyu. Yəni o su ki, Allahın yaratdığı formada qalmaqdadır. O su bizim üçün həmin, deməli, həm özü təmiz, həm də təmizləyici su hesab edilir. Allah Teala Quran-ı Kerimdə Furqan surəsinin 48-ci ayəsində buyurur ki: "Və enzəllə minəssəmâi mə'an tahura." Biz səmadan sizin üçün pak, təmiz su endirdik. Tahur yəni özü təmizdir və sizi də təmizləyir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, dəniz suyu haqqında: "Bu tahur mə'uhu əl-hillu meytətuhu." Yəni dənizin suyu təmizdir, pakdır və onun ölüsü də halaldır. Demək dənizin suyu tahur deyəndə şəriətdə, yəni həm özü pakdır, həm də istifadə edəni paklığa çıxaran sudur. Bu hədis də səhihdir. İmam Malik Əl-Muvatta kitabında rəvayət etmişdir və Şeyx Albani hədisin səhih olduğunu bildirmişdir. Demək, lakin su öz yaradılmış halında qalmaqla bərabər, bəzən suyun müxtəlif halları olur ki, su bata bilər, çiklənə bilər. Belə bir halları da biz bilməliyik ki, o hansı sudan hansı vaxt istifadə edə bilərik ki, və yaxud edə bilmərik. Məsələn, əgər yağış suyu yığılıb qalıbsa, yağış suyu hər hansı bir su hövzəsində yığılıb qalıbsa, o suyun içərisinə ağacların yarpağı tökülə bilər və ya suda məsələn mamırlar əmələ gələ bilər. Yəni bunların hamısı o suyun təmizliyinə təsir edir yoxsa yox? Bu halda dediyimiz hallar ilə, yəni normal təbii vasitələrlə suyun dəyişməsi suyu təmizliyindən çıxartmır. Yəni əgər bir görməsədə su yığılıb qalıbsa, o su lillidirsə, onunla dəstəmaz ala bilərsən və ya qüsl ola bilərsən. Yaxud su hövzəsinə ağacın yarpaqları tökülüb, yaxud məsələn orada mamır bitib, bu hallarda suyu nəcis eləmir. Yəni suyu natəmiz etmir. Belə su ilə də dəstəmaz almaq və ya qüsl almaq mümkündür. Demək ki, suyun
təmiz əşyalarla dəyişməsinin 3 halı var. 3 halı var ki, su təmiz deməli, vasitələrlə dəyişə bilər. Və biz bunlardan da biləcək ki, hansını dəstəmaz almaq olar, hansını dəstəmaz almaq olmaz. Əgər su təmiz bir şeylərlə dəyişibsə, yəni suya təmiz bir maddə qarışıb, yəni, özü-özünü təmizdir, yəni nəcis deyil, təmizdir. Lakin suyun nə rəngini dəyişməyib, nə iyini dəyişməyib, nə də ki, tamını dəyişməyib. Yəni rəngi iyi və tamı, yaxud dadı dəyişməyibsə, bu su olduğu kimi qalıb. Yəni bu su təmizdir və bu sudan dəstəmaz almaq olar. Bu birinci haldır. İkinci hal isə odur ki, təmiz su təmiz bir şeylə qarışıb. Lakin o qarışan təmiz bir şey suyun demək belə deyək də forması dəyişib. Rəngini, iyini və ya dadını dəyişibsə, bu su təmizdir. Amma bununla dəstəmaz almaq olmaz. Məsələn, əgər suyun içərisində çay dağılıbsa, məsələn, artıq suya baxanda biz görürük ki, su çay rəngindədir, çayın rəngini alıb. Artıq bu suyla dəstəmaz almaq olmaz. Ona görə yox ki, murdardır. Ona görə ki, bu su özü təmizdir, amma təmizləyicilik qabiliyyəti yoxdur. Və ya içərisində sok dağılsa, kompot dağılsa və ya hər hansı bir təmiz bir vasitə ilə dəyişsə rəngi, iyi və ya dadı, o zaman dediyimiz kimi belə suyla dəstəmaz almaq olmaz. Üçüncü növ isə belə deyək, təmiz bir şeylə yenə su qarışır, amma qarışdığı həmin o bir şey suya tam təsir etmir. Qismən suya təsir edib, amma suyu tam öz halından dəyişməyib. Məsələn, sabun məsələn, sabun və sabunlu su biraz dağılıb suyun içərisində və suya müəyyən qədər təsir edib, amma su tam dəyişməyib. Belə bir halda həmin suyun dəstəmaz almaq olar, yoxsa yox. Bu haqda da alimlər ixtilaf ediblər, elm əhli ixtilaf ediblər və doğru olan budur ki, həmin su təmiz su sayılır və təmizləyici su sayılır. Çünki su, belə baxanda biz görürük ki, bu sudur. Yəni, məsələn, çay deyil, sok deyil və ya, nə bilim, kompot deyil. Bu sudur. Sadəcə cüzi bir miqdarda onun içərisinə hər hansı bir kənar cisim, təmiz bir cisim əlavə olunub. Belə su təmizdir və bununla da dəstəmaz almaq və ya qüsl almaq mümkündür.